Salamət izləyicilər. Bu gün bizim qonağımız Rəssam Cəlalağayevdir. Salam Cəlal müəllim. Salam. Necəsiniz? Salam, siz necəsiniz? Biz sizə bir neçə sualımız olacaqdır. Soruşmaq istəyirik ki, nəyə görə sənətin mənim rəssamı yönünü seçmişsiniz? Rəssamlıq mənim ürəyimcə olan bir yəni sənət dönümü görə onu seçmişim. Bəs indi sənətin başqa bir boyu ilə maraqlanmağı düşünmüsünüzmü? Xeyr. Rəssamlığın nə kimi özəlliyi sizi indiyə qədər rəssamlığı sevdirməyi vardır edib və bundan sonra da sevdiriləcək. Rəssamlığın hər bir şeyi məni bir rəssam kimi davam edir. Yəni, hər bir şeyi də özünə cəlb edir rəssamlığa. Ona görə yəni, bunun lap axırıca məşğul olur. Olacaq ki, inşallah, qismət olsun. İnşallah. Bəs rəssamda rəsm çəkməklə yaradıcılıq etmək arasında fərqdən danışın desək? Rəssamlıq, yəni elə yaradıcılıq, yaradıcı adamları rəssam deyirlər. Yəni çəkə bilən başqa deyil, rəssam başqadır. Amma əslində, hər bir rəssamın ilk öncə o çəkə bilən olmalıdır. Bəs nələrdən sonra insan yaradıcılıq etməlidir və bu vacib bir məsələdir mi? Vacib bir məsələdir deyəndə, o baxır kim üçün nə vaxtı gəlir həmən hisslər ki, mən sırf yaradıcılıqla məşğul olum. Yəni, o öz-özündən gələn bir hissdir. Mən əgər bu ilə yaradıcılıq eləyə bilmirəmsə, o deməli, hələ məndə o yoxdur. O hisslər mənə gəlməyir ki, mən yaradıcılıq eləmə. Çox sağ olun. Bəs subyektiv düşüncələrinizə ibarət əsərlərdə ilham olaraq seçəsiniz? Yaşadığımız həyatını. Biraz izah edəsiniz. Yəni, elə həyatımız özü bir xanda hissədir. Hər bir şeydə yəni o var. Bəs siz rəsm çəkmək dünyaya necə fayda verir və ya verə bilər? Rəsm çəkmək dünyaya necə fayda verir və ya verə bilər? Rəsm çəkmək, əlbəttə ki, yəni, bu gözəl bir sənətdir, gözəl bir işlə məşğul olsan. Gözəl bir işlə məşğul olanda o deməkdir ki, sənin ruhun da gözəlləşir. Yəni, bir dünyaya bir başqa cürlə baxırsan. Yəni, faydası yaxşıdır. Bəs insanlarda bu insanın ruhu olmalıdırmı? Onu hər kəsə şamil eləmək olmaz. Yəni, Allah dağla hərəni bir cürlə yaradır. Kimində var, kimində yoxdur. Bəs insanlar rəssamların rəsimləri mi üstün tutmalı? Mən deyərdim, birinci insanlığı üstün tutmağa lazım. Sonra onun sənəti. Bəs insanlar nəyə görə sərgi sanılarının üzərləyə getməli? İndi sən də maraqlanmalıdır. Deyirəm, deyirəm, Sıma, bu... Yəni ki, dəqiq hamı yedirmək olmaz ki, sən getməlisən bura. Amma getsələr, yaxşı olur. Çünki orada çox faydalı şeylər görmək olur. Rənglərdir, rənglər elə insana xoş təsir edir. Bunlar insanda bir xoş hal-hava yaradır. Bir də ki, öz intellektual səviyyəsini artırır. Yəni, ona görə gedməyi vacibdir, amma getsələr yaxşı olur. Həyatınızı bir kətana sığdıra bilərsiniz mi? Həyatını dəqiq etmirsiniz mi? Həyatımı bir kətana sığdırmam yox olur. Cəhd eləmək. Məsələn, deyək, bir işin, bir işi çox bəyəndiniz, yəni rəssamın sevdiyi bir işi. Bu rəssamın bir yoxsa rəssamın sevginiz artır? İlk öncə rəssam. Nə görürüz? Çünki o iş, o işi o ərsəyə getir. Olmasaydı, o iş olmazdı. Bəs Cəlal Ağayev rənglərə sevgili gözlə baxır, eşitdik. Yəni, bir az izah edin desək, yəni bir rəng almağa gedirsiniz, onunla açıqlasa da biraz. Bəli, mən rənglərə Vlüblonun qlazan deyirlər, ustarı hələsinə baxıram, hələ sevgili gözü ilə baxıram. Rənglər mənim, necə deyim, rəsimlərimin
ərsəyə gəlmək üçün bir vasitədir. Onlar birinci baxıram ona, vitrində görürəm, çox xoşum gəlir. Cümlə axırıncı pulum da olsa, xoşum gələn rəy varsa onu alacaq. Sonra ona bir saatdən mən baxıram, orasından, orasından. Sonradan başlayıram işləməyə. Bəs rəngdən sizin üçün nəyi faydadır? Rənglər mənim üçün... Valla, rəssam işləyəndə o rəngi düşünmür ki, yəni ki, mən hindi kədərliyəmsə kədərli rənglər vurmalıyam, ya sevincliyəmsə bu rənglər. O, insan daxilindən gəlir. Necə alınırsa, deməli, mən belə başa düşürəm. Belə də bilirlər ki, rəssam öz daxilini götürür. Amma onu öz bilmədən edir. Yəni, heç kəs deyə bilməz ki, bu bilmədən, bilərəkdən bu rənglər. Mən belə düşünürəm ki, o bilmədən olur. Sonra ona baxanda görsən ki, sən sonra onu bir ildən sonra, bir aydan sonra, ya 5 gündən sonra hiss edə bilərsən. Mən bu ildə keyfim yox idi. Bu rəng çox, bu əsərim çox tünd alınır, ya agresiv alınır. Ya xoş alınır, rənglər görsən, çox rəngi alınır. Aydın, çox sağ ol. Mən sizə deyilikdə, yəni rəssamın arzusu nədir? Rəssamın arzusu, yəni, əsərləri yaxşı alınmalıdır. Yəni, maddi cəhətdən, pulla alınmalıdan gedim söhbət. Düzdür, o da var. Yəni ki, ərsəyə yaxşı gəlməkdir, bir də ki, tamaşaçı tərəfindən sevilmək. Rəssamların əsas problemləri neybət olur? Yəni, özünüzdən misal edə Problem, keyfimiz olmayanda bir də görsən, iş yaxşı gedmək. Yəni, problem hər kəsdə bir başqa üçün olur da, 5 parmağın 5-i eyni olmur ki. Yəni, rəssamlar da fərqli-fərqli düşüncələrlə olan insanlardır. Mənim xoşuma gələn şey onun xoşuna gəlmir. Ya onun xoşuna gələn mənim gəlmir. Ona görə problemlər ayrı-ayrı olur. Bəs fərqə fakültəsini bitirməyiniz, fənkarlı da məşğul olmaqınızda, yəni, mali olurmu? Qətiyyən. Əntikisinə mənə xeyri çoxdur. Yəni, bu günləri mən kompozisiya edirəmsə, mən onun həllini birinci ağ kağızda qıraqda. Ondan sonra da onun kəfəni gözəkdir. Bəs, Rəssamlıq Akademiyasının direktoru Ümər Eldarov, siz Akademiyanın qılın diplomu bitirdikdən sonra sizi öz yanına dəvət elədi, yəni işləməyə, müəllim kimi və ya başqa? Bəli, mən qutarmışdım, mənə evdə idim elə. Zəng elə bilər ki, biz gəl Akademiyamdan gidibdim, gələr sənə tədris ustası kimi qıraq da fakültəsini götürmək istəyir. Fikrimi soruşdurlarla da hə. Sonra oldum M6 müdür. Aydın bəl. Və bu yaxınlarda siz Türkiyənin Malatya şəhərində Türksoy adlı, 19-cu Türksoy adlı bir rəssamların olduğu müsabibəri işləyə edirsiniz. Və sormaq istəyir, siz Azərbaycan rəssamlığını orada, yəni Türkiyədə baxdığı və yaxud da necə təsəvvür edirsiniz? Yəni, mənim fikrimcə Azərbaycan rəssamlığı heç bir ölkədən dalga olmur. Yəni, bunu deyə bilərəm. Yəni, mən özümdən təkcə tanışmıram. Mənimə də həm yerimiz Sabir müəllim. Rəssam Sabir çox proqramda gelmişdi. Yəni, baxırsan, görürsən ki, heç bir ölkənin rəssamından əksikliyimiz yoxdur. Bəs rəssamlar işlərində milliliyi hiss etdirməlidirmi? Mütləq. Nə kimi faydalı? Mütləq deyirəm, yəni mənim fikrimcə belə olmalıdır. Çünki biz bu dövlətin rəssamı yoxsa, bizim kökümüz, nəslimiz, əslimiz haradan gəlirsə biz onu istər-istəməz eləməliyik. Çünki rəssamlar belədir ki, tarixdə qalır, özləri ölüb gedəndən sonra onların əsərləri tarixdə qalır.
O da tarixi göstərən bir şeylərdir ki, bu tarixdə bunu eləyib. Deməli, bu bizdə olub. Yəni, milliliyimiz budur. Ənənəmiz budur. Bunları qoruyub saxlamışıq. Yəni, onu gələcək nəsilə çatdırmaq üçün vacib bir şeydir. Bəs, mövzunun da milliliyi gərəkdir? Əlbəttə ki, əgər biz bu Azərbaycanda yaşayırıqsa, mövzumuzu da milli seçməliyik, əsərlərimizdə də millilikdən istifadə etməliyik. Düzdür, rəssam azad bir adam, yəni ürəyi istəyər bir başqa üzrünə bir şey edə bilər. Onu, yəni, heç kəs demir ki, sən onu niyə belə edəmsən? Yəni, hələ də olur, necə deyərlər, rəssamın tutmasında hər bir şey olur. Hər bir cürünə iş olur, amma ki, millilik, rəssamı yaşadan onun əsərlərində millilik. Mən belə başa düşürüm. Rəssamlıq elə bir sənətdir ki, onun sərhəddi yoxdur. Bu günləri bu alınırsa sabıla, başqa bir şey alınırsa sabıla, bir başqa. Yəni, o diyanda söhbəti yoxdur. Axtarışdan elə axtarışdan nələr salınır, yenə başqa şeylər axtarırsan. Rəssam Cəlal Qarayev, nəzər məktəbinə bir rəssamı görəndə? İnşallah Azərbaycana layiq bir rəssam, dövlətimizə layiq bir rəssam olmaq istəyirəm. Bəs bu rəssamın sənətini davam etdirməyiniz yenə də əvvəl çirkinli sevgi ilədir? Əlbəttə ki. Bəs yeni ideyalarınız var mı? Var. Danışın desək. Valla, bu ideyalara danışmaq, biraz rəssamlar o qədər də danışan olmur. O danışacaq şeylər onların ürəyində olur. Amma işləyəndə sonra onu istəmədən də olsa köçürdürlər kətan. Yeni ideyalar var, inşallah həyata keçirəcəm. Allah'ın köməkliyi, Allah'ın tam sağlığı görürsün. İnşallah. Bəs əsərləri əsasən Xətai Sənət Mərkəzində gözə çarpır. Bunun özəl səbəbi var. Özəl səbəbi ancaq Xətai Sənət Mərkəzində işlərimi satıram. Başqa bir bəli bir yerdə satıram. Nə işim var burada? Məmnunsuz bəq bu qərarınızdan? Əlbəttə, məmnun olmasam, olmaz ki, şey. Bəs Cəlal Ağayev, yeni rəssamlıqla məşğul olmağa başlayanlar və yaxud da həvəskarlar nə kimi tövsiyə edər? İşlərini deyərdim, sevsinlər sənətlərini. Əgər ürəkləri cəmsə, heç bir maniyyə baxmasın. İnşallah yaxşı olacaq. Mən çox işləməliyəm. Rəhmətli izləyicə, bugünkü qonağımız Rəssam Cəlal Ağayevdir. Xətai Sənət Mərkəzi adına mən təşəkkür edirəm Cəlal müəllimə. Çox sağ olun. Mən də Xətai Sənət Mərkəzinə təşəkkür edirəm. Minnətdarım.